Hörmətli cənab prezident İlham Əliyev, təzə fərman verdi ki, əhalinin şeyinlə oynamayın, əsəbi ilə oynamayın, əhalinin qayğısına qalın. Nazirə də verdiyi tapşırıq bizə həqiqətən də çox ləzzət elədi. Bir icra hakimi qayıdıb demişdi ki, xalqın, əhalinin şeyinlə oynamayın. İndi sual olunur, əgər əhalinin şeyinlə oynasan, nə baş verər? Çox pis şeylər baş verə bilər. Məsələn, əhalinin şeyinlə oynasalar, əhalinin şeyi duracaq üçün. Bunu diriyəcəklər. İndi əslində o əhalinin şeyinlə oynayanda deyəndə baxır o əhaliyə, bir də baxır kimin oynamasına. İndi hal-hazırda elədir ki, nə hava çalırlar, onu da biz özümüz oynayırıq. Ona görə yəni, heç inanmıram bu dəqiqədə. Şeyinlə yox, heç başqa şeylə də oynasalar nəsə olur. Onu bilmirəm, yalan deyərəm. Onu eşitməmişəm. Eşitməmişəm bunu. Biraz çətin sual gəldi mənə. Yəni, istifadə edəyəm mən də o sözü də, belə demək olar. Başqa işin deyə bilmirəm. Əhəlinin şey qırılıb içər. Yəni, başqa. Yaxşı şeylər olmaz. İnsanlar əsəbləşir. Əhəlinin şeyi ilə oynasalar, əhəli məyus olar. Və çox, belə, əksinə yəni çox belə energetik bir davranışlar göstərə bilər. Əhəli coşar. Məncə, coşar. Ayətsin, öcə kravat məsələsi olacaq. Hə, sonra da ki, nə bilim, gecə qara, cüzə qara, o şirə, ya onunla. Siz niyə illər ki, onu başa düşürsünüz? Çünki o tam başqa bir şey demişdi aslında. Yəni, ancaq insanın o ağına gələ bilər, başqa nə gələ bilər ki? Qara, belə açıq deyim də, damatın şeyinə oynamayın, belə oynamayın də damatın şeyinə. Alınmır da, damatın şeyinə oynayanda yaxşı olmur, əcək. Sən necə, yaxşı bir şeydir damatın şeyinə oynamaq, özün bir səndə necə, fayda yədə, başa düşürsən, Allah kömək olsun. Qara, birinci o şeyinə oynamalıdır, yəni olanı deyirəm də, nə biləz oynasın, bilyar zat, bəlkə bacarır da ana vurmağı, belə indi... Yəqin başına soyuq deyib, özüsün danışır. Onun başına banka qoymaq lazımdır. Mən ancaq onu deyə bilərəm. Başa düşdüyün. Mən biləm, yəni o əhalinin əsəbləri ilə və yaxud əhalinin psixoloji durumu ilə oynamamaq nəzərdə tuturmuş. Fikir ola bilsin, başqa yerdə qalırmış. Bir dövlətin məmuru ki, o, yəni, orfoqrafiyasında bu kəlməni işlədirsə, yəni, o dövlət məmurundan, yəni, gələcək üçün nəsə gözləmək mümkün deyil, yəni, gözləmək olmaz. Şey olsa dağ oynadar yerindən. Yəni ki, naxçıvanlar tökülüşər ortalıq, aləm dəli bir-birinə yəni, hoqqa çıxardırlar da belə. Bu suala iki cür yanaşmaq olar, bir söhbətə, yəni, sırf fizik yanaşmaq olar, yəni, bizim cəmaat şey deyəndə nəyə nəzərə tutursa, oynanda nə əmələ gələr. Bu aydın məsələdir ki, bizdə şey çox şey deyirlər. Şey, əgər mənim başa düşdüyüm şey isə oynayanda onun da hüceyrələrdən ibarət olduğunu nəzərə alsaq, o avtomatik nə eləməlidir, öz funksiyasını yerinə yetirilməlidir. Bu bir. Funksiyası bilirsiniz, bizim hamımızın əmələ gəlməyimizin nəticəsi, əsas məğzi odur da. Yəni, o öz funksiyasını yerinə yetirir ki, biz əmələ gəlirik, bəli. İkinci şey, şeyi ilə oynasaq, bunu abstrakt yanaşsaq, yəni, yəqin ki, demək istəyib ki, cəmaatı əsəbləşdirməyin, cəmaatı, nə bilim, mən başa düşəmirəm o hansı kafa ilə deyib onu, yəni cəmaatın şeyinə ola bilər, ola bilər ki, elə şeyin nəticələridir ki, o cəmaatın şeyinə oynamayın kəlməsi həyata gəlib və hələ də nəfəs alır. Əslində, buna siyasi cəhətdən yanaşsa, əhəlin şeyinə oynasalar, sayılar, inqilab olar, amma başqa cəhətdən yanaşsa, çox şeylər olar, ona gedək. Qalın, bəs 300 sualla verirəm, sən canım.